Əziz salam, məni izləyən əziz və hörmətli şagirdlər. Bu gün nəyi biz sizlərlə ikinci bölmədən yeni dərsimiz olar, yəziyyətlərin şah əmətini keçəcəyik. Gəlin elə isə birinci çalışmamıza baxaq. Burdakı gələnimizi götürək. Aha. Doğru yoxsa yanlış? Karloxmağı müstəqil şəkildə öyrənmişdi. Karloxmağı müstəqil şəkildəm öyrənmişdi. Bəli, müstəqil şəkildə öyrənmişdi. Bura doğru yazdıq, sonra On 8-ci əsrdə Alman məktəb, Alman məktəbində dəftər şagitlər dəftər gələməndən istifadə edirdilər. Xeyr, onlar qalın lövhələrdən istifadə edirdilər. Bunu yanlış qoyacağıq. Karl uşaqlıqdan riyazi bacarığı ilə hamdan seçilirdi. Bəli, hətta o atasında səhpələr tutmuşdu. Onda niyə seçilməsin ki, seçilir. Karlın ilk riyazi kəşfinə kəşfinə güllərlə vaxt keçmişdi. Xeyr, yı günlərlə vaxt gedərkən Günərlə vaxt getməmişdi. O ilə bilincəvinə öyrənmişdi. Karlm insanlara tövsiyə edirdi ki, hesablamaları hesablamaları yalnız beyində aparsınlar. Bunu da tövsiyə elmir daxı. Bu yalnız öz beyinində aparırdı onu. Bu da yanlışdı. Düşün və cavab ver. İkinci tapşırıq. Mətndə əsasən verilmiş silogizmi tamamlayın. Birinci hökm: Karl Gauss 1777-ci ildə anadan olmuşdu. İkinci höküm: Karl Gauss ikrazi kəşfi nə? 10 yaşında itmişdi. Nəticə deməli Karl Gauss ikrazi kəşfini ildə etmişdi. İndi baxın biz bu sillogizm bilirik nədir? İki höküm verilir və üçüncü nəticəni biz özümüz tapmalıyıq. Elə deyildim, bəli belə idi. İndi baxın biz necə eləyəcəyik? 1770-ci ildə anadan olmuşsa, 10 yaşındır ikrazi kəşfini etmişdisə, deməli nəyinə məhlilik biz burada? Riyaziyatı yaxşı bilənlərə tövsiyə eləyirəm bunu. Həll edə bilərlər görüm. 1777-ci ilin üstünə 10 gəlməlidir. 8 1787-ci ildə o ilk rəzi kəşfinə etmişdi. Burada bir dəqiqə biraz də yaxınlaşdıraqmı? 787. Deməli o ilk rəzi kəşfinə Deməli Karl Gauss 2 iyici kəşfini 1787-ci ildə etmişdi. Karl Gauss-un neçə ildə vəfat etdiyini müəyyənləşdirmək üçün mətn dəki məlumatlardan istifadə etməklə siloqizm qurun. Aha, gəlin indi burdan çıxaq, ləğv edək. Burda baxaq görək. O bizə deyirdi ki, 1770-ci ildə anadan olmuşdu. Və sonra baxaq, o 8878 yaşında vəfat elmişsə, Deməli o neçənci ildə bizə deyək ki, vəfat eləmişdi. Gəlin indi onu tapaq. Baxın, indi mən bunu belə quracam. Siz də istəyinsə, mənə baxaraq belə qura bilərsiniz. Baxın. Yazacağıq birinci hökm. 1-ci, 2-ci. Yox, burdan yazmayaq. Uf, bir dəyə. Bunu tələ verək. Sarı ilə yazaq, sarı yaxşıdır. 1-ci hükmdə ha bu hökm çaşmayacaq. 2-ci və nəticə. Nəticə, nəti yazdım qısacə olaraq. Aha baxaq. 1-ci hökm nədir? 1777-ci ildə anadan olmuşdur. 1777-ci ildə anadan olmuşdur. Bəy yazacaqsınız. 2-ci hökmə 72 72 il ömür sürüb yaşayıb. Başına 72 yox, 78-in, 78 il 78 il ömür sürüb və nəticə neçənci ildə vəfat eləyib? Biz onu tapırdıq. Və nəticəyə də 1700 77-nin üstə 78 gələcəksiniz, o da eləyəcək, yəni 1855. Yəni 1855-də o vəfat edib. Bir dəqiqə. Məhəmməd necədir? 1800 alındı 55-ci ildə vəfat edib. Sağışmadı. İndi mən yazacağam bura. Deməli 13-cü ildə vəfat eləyib. Allah rəhmət eləsin. 1855-ci ildə vəfat edib. Ne, necə tapdıq? 1777-nərsə 78 il ön yaşadığı ömrü də gəldik. O da elədi 1855. Yəni 1855-ci ildə vəfat edib. Nəticəmizə də belə yazacaqsınız. 1855-ci ildə vəfat edib. Aha. Bunu da yazdıq. Keçək növbətiyə. Üç yazın. Mət bu mətnlə mətnindən əldə etdiyimiz üç əsas məlumatı yazılı şəkildə təqdim edib təqdim edin və münasibətinizi bildirin. Aha. Baxın, bu da ki, bunu sizə müəllimləriniz verəcək. Uf, bir dəqiqə bunu siz məmələriniz verəcək. 3 dənə mətndən 3 dənə əsas məlumatı müəlliminiz deyəcək ya da ki sizə deyəcək, tapşıracaq və siz də bunu belə yazacaqsınız. Bu da gəlin sizin üzərinizə düşür. Mən özümü üzərinə düşənləri, yəni deyirəm, öz yazlası yazlası olanlarda siz yazacaqsınız. 4. Dil qaydaları. Dil qaydalarınıza gəlin, mətni yadda saxla qaydamızı oxuyaq. Sayğırının məammaca növləri. Sonra isə çalışmamıza baxaq görək bizə nə deyir. Əşyanın miqdarını və sırasını bildirən əsas nitq hissəsinə say deyilir. Say neçə, nə qədər, neçənci suallarına cavab olur. Məsələn, 2, 15, minlərlə, xeyli, 140, 143-cü və s. Sayların mənaça 2 növ var: miqdar sayları və sıra sayları. Miqdar sayları əşyanın miqdarını, kəmiyyətini və neçə, nə qədər suallarına cavab olur. 5 kitab. Neçə kitab? Çox iş. Nə qədər çox iş, hmm, nə qədər iş. 3də 2 hissə, neçə hissə? Sıra sayıları əşyanın sırasını bildirir. Neçənci bəzən ahaq suallarına cavab olur. 6-cı sinif, 12-ci mərtəbə sıra sayıları. 12-ci mərtəbə sıra sayıları müəyyən miqdar saylarına, eləcə də əvvəl, axır, son sözlərinə ıncı şəkilçisi artırmaqla düzəlir. Yəni ıncı, ikinci, oncu üncü şəkilçi artırmaqla düzəlir. 5-ci, 24-cü və sonuncu. Qaydamız çox asan qaydadır və bunu uyğun da gələn 4-cü çarxımıza baxaq. Mətn də görənlə verilmiş. Saylardan hər birinə sual verin, həmin saylar arasındakı məna fərqini izah etməyə çalışın. Baxaq. Burdan başla. Aha. Burda nədir biz də baxaq. 1777-ci il. 1777-ci il Mənaca sıra saydı, neçənci sualə cavab verir? Aha. Sonra baxaq burada deyil, bura baxaq. Burada sonuncu var. Yaxşı görünə bilməz, amma kitabımızda var görəklə verilmiş. Sonuncu quruluşuna görə düzəltmədir və sıra saydı. Aha, hə, sıra saydı, bəli. Bir çox mənasına görə miqdar saydı. Miqdar saydı, bəli. Və burada 78, aha, 78 var. Miktar sayı neçəncə sualımıza cavab verir. Sonra Yox, burada deyil idi, buradaydı. Aha. Cümlələri oxuyun, sayları seçib məna cəh növünü təyin edin. Gəlin edək. Bu hadisə 2020-ci illə baş vermişdi. Baxın, bu hadisə 2020-ci illə baş vermişdi. Bu 2020 nədir? 2020 saydı və sıra sayıydı. Bir dəqiqə mənalı oxuyum. Bu da olacaq nə? Sıra sayı. Burdan yazım qısacə olaraq. Sıra sayı. Aha, sıra sayı. Sonra baxaq. Aha, sıra sayı. 103 bir biç. Burda 103 bir biç sözündə 100 və 1 sözləridir. Saylarımız 100 və 1 bu sözlərdəki miqdar saylardır. Bəli. Alacaq. Buriki də yığım. Miqdar sayı. Sıyasın qısacı olaraq. Axırıncı sıra hələ də boş idi. Burada axırıncı sözü, axırıncı sözdə təbii ki sıra sayı olacaq. Bu Yaz yazmadım. Sıra saydı. 3-cü sırası idi əldən qalan 50 illiklar, 50 sözü burada da miqdar saydı. Məsə yazacağam miqdar, say qısacalaraq belə yazıram. Dost mənilə azdır, düşmən birisə çox. Burada ıı, min sözü, min, az, bir, çox sözləri də miqdar sayılardı. Və gəlin altıncı çalışmamıza baxaq. Aha. Mətni oxuyun, sayları seçib məna növlə görə qruplaşdırın. Daha Azərbaycan bəstəkarı Üzeyir Hacıbəyli hesaba dair dəstiklər də yazmışdı. Burda saylarımız yoxdur. 1907-ci ildə nəşr edilmiş hesab məsələləri, hesab məsələləri kitabı 3 hissədən ibarətdir. Burda 1907, bir də 3, 3 sözümüz var. Uf, bu sözlə nə isə, aha. 3 bu lap qıraqdadır. 3 1907-ci il sırasaydı. Bəli, sırasaydı. 3 sözdən miqdardı. 3də miqdardı. Sonra 1-ci hissədə bir rəqəmli ədədlərdən, 2-ci, İkinci, 2-cədə yuvarlaq, onluqlardan, 3-cüdə isə iki rəqəmli ədədlərdən bəhs olunur. Burda 1-ci bir, var. Bu rom rəqəmləridir. 1-ci sözüdəki məna növüdür. A bəxti məna növünə görə sıradır. Və burada bir rəqəmli sözləri, iki rəqəmli sözləri sifətdir. Buna başınız qarışmasın. Bunu yazmayacaqsınız. Sonra 3-cüdə 3-cüdə sözüdəki sıra sayıydı. Aha. 3-cüdə bəhs olunur. Kitabda 352 məsələ və 4 hesab əməllərinə aid çoxlu misallar vardı. 352 də miqdar saydı. Burda bizə deyək ki, mətndə rəqəmlə ifadə oluna bilməyən sayı göstərin. Budakı çoxlu sözüdür. Çoxlu saydı. Aha. A, burada 4 də var. 4 nədir? 4-də miqdar sayıdır. Aha, çoxlu sözü e, mətndə rəqəmlə ifadə olunub bilmir. Verilmiş miqdar sayılarına və sözlərə 1-ci, 2-ci, 3-cü, 4-cü, 6-cı, 7-ci, 9-cu, 11-ci, əvvəlincı, axırıncı. Və bu da bizim oldu nələrimiz sıra saylarımız. Məndən bu günlük isə bu qədər əziz şagirdlər. İnanıram ki, videonu yaxşı başa düşdünüz. Yaxşı başa düşdünüzsə, kanalıma layirib like abunə olmağı unutmayın. Sağ olun. Növbəti videolarımızda sizlerle görüşənədək.